Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminlər var. Bu rubrikamızda ən çox istifadə olunan texnoloji terminlərin qısa izahını təqdim edirik. SEO nədir? Azercell-in təqdimatında Tech Terms rubrikasını izləyirsiniz. Adətən qısa adı ilə SEO kimi tanıdığımız Search Engine Optimization dilimizdə axtarış motoru optimizasiyası mənasını verir. Bu sistem sayt adreslərinin Google, Yahoo və ya Bing kimi axtarış motorları tərəfindən asan üzə çıxarılması üçün yaradılıb. Saytın axtarış motorları üçün yaxşı optimizasiya edilməsi onun trafikinə ciddi ölçüdə təsir edir. Yaxşı optimizasiya adi axtarışın təbii gücləndirilmiş forması olduğu üçün SEO-nun yaratdığı nəticələr ödənişli reklamlardan üstün tutulur. Yaxşı SEO saytın və dolayı olaraq biznesin çox böyük inkişafına şərait yarada bildiyi üçün bu işin mütəxəssisləri də var. Təbii olaraq, axtarışlarında daha öndə olmaq istəyənlər belə mütəxəssislərin servislərindən yararlanır. Axtarış motorunun optimizasiya olunmasının ilk mərhələsi açar sözlərdən ibarətdir. SEO-da saytın kontentinə uyğun yazılan açar sözlər həmin saytın axtarışlarda önə çıxmasına şərait yaradır. Bundan əlavə, saytın sadə interfeysə sahib olması, üzərində yazı olmayan şəkillər də axtarış motorlarına önə çıxmaq üçün lazım olan digər cəhətlərdəndir. Sayta aidiyyatı olmayan, amma tələb görən açar sözlər yazmaqla saytın görüntülənmə sayını manipulyasiya etmək mümkündür. Amma Google kimi inkişaf etmiş sistemlər belə halları çox tez üzə çıxarır və bu tip saytlar axtarış səhifələrinin ən son bölmələrinə göndərilir. Ona görə də SEO-dan istifadə edərkən dəqiq və doğru olmaq mütləqdir. Daha çox faydalı məlumat və terminlər öyrənmək üçün YouTube kanalımıza abunə olmağı unutmayın.